Dostlar, hər birinizi yenə də Budapeştdən salamlayıram. Yol boyu çəkilişlər edəcəm. Necə getmək olur, hissə. Bunu isə qara yola çəkirəm. Bugün dekabr ayının 23-üdür. Tətillər başladığından avtoban o qədər doludur ki, biz də Budapeştə qədər gələnirik. İndi də demək olar ki, avtoban şəhər içi kimi sıxlıqlı. Qar belə yağır, çox güclü düşmür, hələ ki indi başlayıb. Amma çox həddindən artıq çox var, avtomobil var yollarda. Bu günlərdə heç yola çıxmaq məsləhət deyilmiş. Biz məcburən çıxmışıq. Buyurun, siz də baxın, yol boyu sərhəd keçidlərini çəkəcəm. Kim necə getmək istəyirsə, yəni birinci səhvə getmək istəyənlər də bizim ardıcıllıq video ardıcıllıqları ilə izləyib gəlməyi tam şəkildə sərbəst əyətə keçirə bilər. İndi hal-hazırda Budapeştə yaxınlaşırıq. Buradan Rumuniya istiqamətinə davam edəcəyik. Burada keçinlə təqəsindən də çəkib sizlərlə videonu paylaşacağım. İlk dəfə gəlmək istəyənlər yolu daha bir daha geridə qalan hissəsini deyim. Avstriyaya girərkən mütləq avtoban kartı almaq lazımdır. Passau'dan sonra. Və tam Macaristan ərazisinə qədər o avtoban kartı ilə gəlirsiniz. Macaristana daxil olarkən orada da yenə avtoban kartı almaq lazımdır mütləqdir. Yoxsa cərməsi var yüksək səviyyədə, qiymətdə. Ondan sonra yolculuq düz Rumuniya sərhədinə qədər davam edir. İndi bu videonun sonunda, bundan sonraki videoda mən videonu keçid məntəqəsindən, Macaristandan Rumuniyaya keçid hissəsində çəkəcəm. Orada avtoban kartı almaq yerlərində çəkəcəm, sərhəd keçidində çəkəcəm. İlk dəfə gəlmək istəyənlər tam sərbəst bu videoları ardıcıllıqla izləyib. Düz Bakıya qədəri istəyirsə sizlərə göstərəcəm, videolarımıza baxıb sərbəst gələrsiniz. Hal-hazırda Budapeştə yaxınlaşırıq. Budapeştdən sonraki səyahətimiz Rumuniya istiqamətində olacaq. Rumuniyanın Arad şəhəri istiqamətində. Oradan daha əlverişlidir keçid məntəqəsi. Avtobanda yüksək səviyyədə avtobandır. Beləliklə bunu Budapeştə qədəri olan hissə, bundan sonrası Budapeştdən sonra hissə çəkib, bir də sərhəd məntəqəsindən çəkib paylaşacağım dostlar. Sizlər baxarsınız, baxıb bəyənib paylaşmağı da unutmazsınız. Hələlik sağ olun, bu videonu da yekunlaşdıracağım.